Belə səhər izləyirsiniz əziz tamaşaçılar və biz davam edirik. Bilirik ki, artıq bir neçə müddətdir ki, ov mövsümünə, yeni ov mövsümünə başlanılır və burada mərhələli şəkildə, məsəl üçün ayın 15-dən etibarən artıq qaban ovlarının ovlarına başlanılıb. Belə studiyamızda görürsünüz, bugün də biz ov haqqında danışacaq, amma bir çoxlarını bəlkə də maraqlıdır görən Rəvan hardadır. Rəvan burada hardasa gizlənib onu tapmaq lazımdır. Rəvan, hardasan sən? 2000 mən artıq ov mövsümünə hazıram, gördüyünüz kimi. Rəvan artıq tam ov mövsümünə hazırdır. Yəni geyindiyi kimi 2023 yaz payız qış təbi, amma klasik ayaqqabı ilə. Əlbəttə ki, biz bu geyimi elə-belə sizə nümayiş etdirmirik. Ovçuların sevimli və vacib olan geyimlərindən biridir ki, özlərini kamuflaj eləyib, bax, oradan o ovlan məşğul ola bilsinlər. Məncə, pis də deyil, hə? Pis deyil, amma məncə, yəni sən peşəkar ovçulardan deyilsən, həvəskarsan. Yox, geyinə bilirəm sadəcə. Ümumiyyətlə, ova getmirsən mi indiyə kimi? Heç ova getməmişəm. Söz vermişdi qonağımızı aparacaq, aparmaq. Ötən mövsümdən söz vermişdi, qonaq artıq özü də gəldi, sən hələ də gedib çıxmamısan, amma gəlin onu təqdim edək. Hunting As ovçuluq klubunun rəhbəri Cavid Cavadır. Cavid bəy, sabahınız xeyirli olsun. Çox yaxşıyam, sizi gördüm. Sizi bu mövsümdə görməyimizdən çox şadırım. Bəlkə üçün minnətdarım. Xoş gördük. Burada əməlli başlı bir ov havası yaradır. Çalışdıq yaradır. Ov çox havası yaradır. Mənəcər yaraşıqlı olub. Gedə bilərəm. Bəli, tam olaraq. Siz gedmişsiniz bu mövsüm ova? Bu mövsüm hələ subataqlı quşların ova açılmayıb. Ayın 13-ü, inşallah, oktyabr 13-ü artıq açılış olacaq və ondan sonra gedəcək. Siz vaxt edin, məndən əlaqə saxlayın. Heç bu problem. Mütləq gedək. Mən bu paltarla gələcəm. Çünki adətən telekanallarda hansı verilişlərə ki, dəvət alırım, orada deyirlər ki, xəbər elə gedək falan, amma sonra heç kimlə səs çıxmır. Bəli, həmin adamlardan bildim, mənə qəbul edin. Burada məsələ budur ki, bu mənim geyindiyim geyim, elə onun haqqında danışaq. Bu hansı mövsümdə, nə çox istifadə olma bilir? Bu uniforma, hətta bunu hərbidə spetsnazlar belə istifadə edirlər. Yəni, gizlənmək üçün. Əsasən, snayperlər istifadə edirlər. Biz ovda necə istifadə edirik? Əsasən, əkin sahələrində, məsələn, heyvan ovlarında bilirsiniz ki, çöl donuzu çox hissiyyatlı, həm səsə çox hissiyyatlıdır, həm görmə qabiliyyəti çox yaxşıdır. Çox yaxşı seçə bilir insanı, deyək ki, təbiətdən və s. Həmçinin qaz ovlarında istifadə olunur. Bəli, bəli. Təbiətin rənginə uyğun olaraq biz uniformaları dəyişirik. Məsələn, deyək ki, əkin sahələrində biz bunu geyiniriksə və ya qamışlıqlarda, meşənin daxilində, yaşıl meşədə biz çalışırıq belə uniforma geyinək. Daha yaşıllıqla belə qarşılıq olsun. Məsələn, diqqətlə baxanda o yerə tökülmüş payız qəsində xəzərdən falan çox da seçilmir. Hətta ayaqqablar bilə artıq eyni tərzdə gedir, təbii seçilmir. Bu meşə kamuflajıdır, var qamış kamuflaj, məsələn, silahın rəngi görürsünüz qamış yarpaqlarıdır. Fərqli-fərqli mövsümə uyğun kamuflajlar var. Bu, biz dedik ki, çöl kamuflajı, əsasən əkin sahələrində olan kamuflajlar. Bu silah da görürsünüz qamış kamuflajı. Yəni, belə qaban ovunda və s. istifadə olunur. Bəli, dovşan ovunda, çöl donuzu ovunda istifadə olunur. Məsələn, qaban ovunun mövsümü nə vaxt? Çöl donuzu mövsümü artıq başlayıb, sentyabrın 15-dən bu il başladı. Artıq, ümumiyyətlə, sentyabrın 15-dən tam yeni ov mövsümü başlayıb. Bəli, çünki ilk növbədə, bilirsiniz necədir, bir neçə heyvanlar var və hər bir ov obyektinin öz mövsümü var. Hər hansı birisi artıq başladısa, bu o deməkdir ki, ov mövsümü başladı. Yəni, çöl donuzu ovu artıq açıq elan olundu deyə artıq 2023-2024-cü ilə aid ov mövsümü açıq elan olundu. Amma hələ ki, icazəsi olmayan ovlar var. Məsələn, subataqlı quşlarını hələ atmağa icazə yoxdur. Ayın 13-dən başlayacaq. Dovşan ovuna hələ ki, icazə yoxdur. Noyabrın 1-dən başlayacaq. Hər bir ov obyektinin öz mövsümü var. Bir ova ən çox nə qədər vaxt sərf eləmişsiniz onu gözləməyə, vurmağa? 3 gün. 3 gün oturub gözləmişsiniz. Hə, və heç nə vurmamışsınız. Heç nə vurmamışsınız. Elə bu yaxınlarda oldu. Çöl donuzu ovuna getdik. 2 gecə çadırda qaldıq meşədə. Buradan çadırlarda keçənləri salamlayıram. Asif Gili və s. komandasını. Çox sağ olun uşaqlar. Bu kimi hallarda səbəb nə olur ki, yəni? Səbəb bir çox səbəblər ola bilər. Bu hava mani ola bilər və ya elementar bir səhv. Ola bilər ki, 2 gün biz vaxt ayıraq həmin heyvanın keçidlərini axtarmağa və s. axır və üçüncü gün artıq vaxtımızı ayırırıq ki, bəli, heyvan buradan keçir. Əməli başa araşdırma parası olur. Bəli, əlbəttə.
ki buradan keçir, burada otursaq heyvan gələcək, həmin anda heyvan fikrini dəyişir, başqa yerdən keçir. Bu, məsəl üçün istər bu kamufləjim. İsti saxlayır mı? İsti, əməli başlı istidir. Və bu yağış keçirirmi? Ümumiyyətlə bu çadırların materiallarda nədir ki? Çadırlar yağış keçirmir, qar keçirmir. Amma bu forması kamufləjdir, rəngi seçilmək üçündür. Yəni, yağış keçirdir. Ona görə onun altından biz yağışlı havada yıxsaq, plaş çadır giyinirik. Burada nəzərə alaq ki, bu bir kordur. Keçirdik. Ondan, onun üstündən bunu giyirik. Bəs bu çadırlarda dediniz ki, yağış keçirmi? Yaxşı. Nəzərə alsaq ki, sentyabrın 15-dən o mövsümü başlayıb, artıq qışa doğru gedirik. Bu istiliyi necə təmin edirsiniz təbiət olunca? Bu çadırın baca çıxışı var. Yəni, içində odun peçi qalamaq olur. Hətta? Bəli. Maraqlıdır. Həm də 3 hissədən ibarət olduğuna görə... İçində baca çıxışı var. Bəli, bəli, bəli. Bax, sağ tərəfdə, orada bir yerdə var. Gəlin, göstərək. Burada da var da, hə? Budur. O pəncərədir. Pəncərələrdir. Baca çıxışı da çox yuxarı hissədə bəncə. Aha, söhbət oradan gəlir. Aha, bəli, dam hissədə. Burada yuxarı hissələrdədir. Və hər hansı bir təhlükə törətməyir. Xeyr, xeyr. Çünki o baca çıxışınız ətrafı yanmayan materialdandır. Ona görə yanma qorxusu yoxdur. Bunları gətirmişsiniz. Bu bizim ovda, quş ovunda ayrılmaz bir inventarımızdır. Məsəl üçün, bunların xüsusiyyəti nə ilə ibarətdir? Baxın, biz ümumilikdə maketləri izah edim sizə necə istifadə edirik. Gəldik deyək ki, bu ərazini seçdik. Siz artıq istifadə etdiniz. Özümüzə oturmaq üçün yer ayırırıq və onu kamuflajlayırıq ki, quş gəlində bizi görməsin. Və oturduğumuz yer haranı seçmişiksə, onun qarşısına bu maketləri düzürük. Bunlar suda qalır. Və bundan da istifadə edirik. O maketləri düzdükdən sonra quş görəndə ki, çox hündürlə uçur, artıq bunlardan da istifadə edirik. Quş ovu üçün. Quş ovu üçün. Bunun dayağı var, batırılır suya. Sudan təqribən 1 metr hündürlükdə belə qalır. Və bunu mən sizə göstərim. Hərəkətə gəlir. Yəni, qoşmaq mümkün. Aha, bəli. Aha. Aaa, bax, bu qalar vurur və... Uzaqda uçan quş sanki görür ki, oazisidir bura. Bütün quşlar oturub, hərəkət edən uçan quş var və s. Belaxır. Gəlir qonur ətrafına. Gəlir qonur ətrafına, biz qonmağa qonuruz. Bu keçərli variantdır, yəni quşlar gəlir. Əlbəttə, əlbəttə. Yəni işləyən bir variantdır. Burada müxtəlif silahlar var. Müxtəlif silahlar var və hətta... Hər bir silahın, əlbəttə, hər bir silahın öz təyinatı var və zövqə bağlı da bir məsələdir. Məsələn, kim ki klasika xoşlayır, bu SSRI istehsalı 58-ci ilin istehsalıdır, 158 silahıdır, çox məşhur silahlı, qoz ağacıdır. Bu bir klasikadır, yaşlı nəslin ofçuları bu silahı çox xoşlayırlar. SSRI tarixində ən yüngül silah sayılırdı. Bunu istəyərdim açma, göstərək ki, dolmaz. Aha, bu istiqamətdə belə, bunu bu anəlisinizdir. Belə, əgər görürsünüzsə, bu sonra onu taxandan sonra belə bir şey var. Düzgün saxlama qaydası, düzgün tutma, çiyin zədələnməsin deyək. Qundağın oturaq hissəsi, çiyin boşluğu var burada. Ora oturmalıdır. Burada oturmalıdır. Ki, təxmə olanda çiyin çıxmasın, zədələnməsin və s. Çünki hər bir silahın özünə məxsus təxməsi var. Elə qoyduqda bu hissə ilə ucudakı nişangahı tutursunuz. Və hədəfə istiqamətləndir. Birbaşa. Bəli. Bu maraqlı. Məncə, gəlin digər silahlar barədə də məlumat verəsiniz bizə. Bu, bildik ki, klasikadır artıq. Bəli, bu... Burada başqa bir silahlar. Qoşöllü deyirlər el arasında, bu odur. Bunlar yarı avtomatik silahlardır. 5 patron tutumu var, 12 kalibrdir. Bunlar bir növ universal gedir. Mən nəyə görə onu çəkmişəm, qısa bir məlumat verim. Əslində, qeyri yaşayış yeri deyilsə, studiyada yıxsa və ya ətrafımızda insanlar varsa, yəni ov sahəsində deyiliksə, qoşöllələr bu qaydada açıq saxlanmalıdır ki, təhlükəsizlik qaydası budur. Hər ehtimalı da. Bəli, ki, yəni ətrafdakılar bilsinlər ki, silah boşdur, ata bilməz. Və yarı avtomatik silahlarda, buna zatvor deyirik, bu arxada dayanmalıdır. Çünki bu arxada dayandıqda heç cür atma ehtimalı yoxdur. Ona görə də belə... Ona görə mən onları arxada saxlamışam, amma qabağa buraxmaq üçün bunu basırsız, gəlir qabağa. Amma içləri zaten boşdur, onsuz da boşdur, bəli. Bu tərzdə belə, bunu da bura dayan, siz dediniz də, bura suyun boşluğuna. Bunda da eyni qaydadır, burayla buranı tutursunuz. Aha, bildim. Artıq hazırdır, buna 5 fişəng qoyulur, patron qoyulur, ardıcıl ata bilirsiniz. Ardıcıl ata... Hədəfə çəkməyə ehtiyac olmur.
Ve indi biz sentyabrın 15-dən etibaren mövsümümüz başlayıb. Bu mövsümdə artık size uğurlar arzuluyorum. Cavid Bey, sonuncu sualımı vermek istərdim ki, her bir ofçu müəyyən qaydaları da bilməlidir. Mütləq. Bu il, bak, yeni ov mövsümün başlayıb, qaydalarda hansısa bir dəyişikliklər var, ofçular ya həvəskar olsunlar, peşəkar olsunlar, nələri bilməlidirlər? Qaydalarda müəyyən dəyişikliklər var, bu ov obyektlərinin limitində dəyişikliklər var. Məsələn, ötən il, hər həftə sonu bilirsiniz ki, lisensiya verilir. Ötən il iki qaz vurmaq olardısa, bu il icazə verilir bir qaz. Limitlər azaldılıb. Bu həm ördəklərə aiddir, həm qaşqalda. Qaşqalda 6 ədəd vurmaq olardısa, bu il 4 ədəddir. Ördək 4 idi, 2 olub. Yəni bunlara mütləq ki, riayət etmək lazımdır. Ən əsas məsələ nəyə riayət etsinlər? Hər ov obyektinin mövsümünə riayət etsinlər. Məsələn, bəzi ovçular var, indidən artıq dovşanı ovlayırlar. O silahı mən gələcəkdim, ən maraqlı silahıdır. Göstərmədi zaten onu. Sanki belə deyək, ona riayət etsinlər. Düşünürük ki, 15 sentyabr ov mövsümün başladı, ama bu şey vurmaq olar, ama olmaz. Bəli, çünki hər ov obyektinin öz mövsümünə. Bir saniyə bu silahını göstərməsəm olmaz. Daha sonra, aha, bax, belə bir silahımız var, tam fərqli tərzdə. Gördüyünüz kimi, istərdim bu silah haqqında da bir qısa məlumat verəsiniz tamaşaçılara. Bu silah əsasən heyvan ovu üçündür. Məsələn, digər silahlarla quş, dovşan vurmaq olur. Bunun isə əsasən heyvan ovu üçündür. Daha çox kalaşnikov deyir. Hə, avtomatik deyil amma Azərbaycan Respublikası. Avtomatika ehtiyac yoxdur. Tək-tək atır. Amma fərqli, deyək ki, daraqları var. Nə qədər məsafə yata bilir? Fişəngi düzgün seçdikdə 200-250 metrəyə qədər öldürücü məsafəsi var. Və təsirli qüvvəti? Öldürücü məsafəsi. Öldürücü məsafədə. Amma qırma atdıqda, yəni digər tüfənglərdən atdığımızı atdıqda 60-70 metrədir məsafə. Bu 250 metrə qədər gedə bilir. Tək, rüqan deyirlər uçuları üzərində. Birbaşa öldürücüdür. Təşəkkür edirik. Bunu dəyişirsiniz. Yəni, dəyişmək olur. Yəni, istəsək, əgər daha çox fişəng tutan... Bunu mən sizə ova gələndə dəyişərik, öyrənəsiniz. İnşallah, inşallah. Bugün əminəm ki, bu fişəni öyrənmək üçün. Yenə söz verdim, sizə. Təşəkkür edirik sizə. Təşəkkür edirik sizə, uğurlar arzuluyuruq. Qeyd eləyək ki, əziz tamaşaçılar, Hunting Az Ovçuluq Klubunun rəhbəri Cavid Cavadov idi qonağımız. Ovçuluq mövsümü artıq sentyabrın 15-dən etibarən başlayıb. Elə biz bu barədə danışırdıq ki, qaydalar nədir daha sonra? Müxtəlif əziz tamaşaçılarımız, ov növləri var. Yaraşıra sənə bu. Əlbəttə, qəşəng, ən azından yaraşıra. Ova getdiniz, 3 gün oturduz müəllim kimi, gördünüz heç nə ovlaya bilmirsiniz. Heç nə, belə sakit-sakit gəlir yemimizə. Məyus olmaq lazım deyil. Qərbi Azərbaycan mətbəxinin ən ləziz təamlarından biri lobya buğlaması hazırlayırıq özümüzə. Amma bunu necə hazırlayırıq, onu da bilmirsinizsə, onu da gəlin mətbəx rubrikasını izləyək.